İTV xəbərə baxırsınız, ölkə üzrə bugünə kimi 190 min tona yaxın pambıq tədarük edilib. Bu da ötən ilin müvafiq dövrünlə müqayisədə 45% çoxdur. Yüksək olan təkcə istehsalın ümumi həcmi deyil, ayrı-ayrı fermerlər də ötən ilki nəticələrini yaxşılaşdırıblar. Hətta yığımın ilk mərhələsinin olmasına baxmayaraq, rekorda imza atan da var. Hazırki nəticələrə görə Neftçala rayon Xolqaraqaşlı kənd sakini Əli Baba Səlimov ölkə üzrə pambıqçılar arasında birincidir. Təcrübəli pambıqçı hər hektardan 60 sentner ağ qızıl tədarük edib. Bu göstərici ilə o, ötən ilki rekordunu da 2 sentner üstələyib. Əmək ordenli pambıqçı həm də liderliyi uğrunda yarışan 2 pambıqçıdan biridir. Rəqibi isə Sabirabadlı pambıq ustası Fatma Hüseynovadır. Mənim 45 il əmək stajım var. Əmək təcrübəm var, 10-50 il var Fatma xanımın. Biz bu yarışı tətbiq eləməkdə məqsədimiz onunla ibarətdir ki, gənclərimiz bizdən ruhlansın, ibrət dərsi götürsün, torpağa bağlılığı öyrənsin, əməkə alışsın. Deyir ki, Yüksək Nəticəni aqrotexniki qaydalara düzgün riayət etməklə əldə edib. Bu işdə zəngin təcrübə də köməyinə gəlib. Ümumiyyətlə, bu günə qədər tədarük məntəqəsinə 180 ton ağ qızıl təhvil verə bilib. Bu göstərici ilə o, həm də rayondakı fermerlər arasında ümumi istehsala görə də birincilik qazanıb. Təcrübəli pambıqçı bu il ilk dəfə olaraq toxum yetişdirməklə də ilkə imza atıb, belə ki, 30 hektar ərazidə elit toxum əkib. Nəticədə yüksək reproduksiyalı birinci sort toxum əldə edib. Bütün bunlarla yanaşı Əli Baladayı növbəti əkim mövsümündə 1000 tonçuluq hərəkatına başlamaqla yeni 1000 ton pambıq yetişdirməklə də ilkə imza atmaq niyyətindədir. Buna isə istifadəsi torpaqları əkinə cəlb etməklə nail olmaq niyyətindədir. Qeyd edək ki, bu mövsüm Neftçalada 4078 hektar ərazidə pambıq becərilib. İndiyənə qədər sahələrdən 9000 tona yaxın pambıq yığılıb. Ümumilikdə isə 15000 tondan artıq ağ qızıl tədarük ediləcəyi gözlənilir. Elman Əliyev, Xanlar Mehdiyev, İTV Xəbər, Neftçala.